Müəllim və şagirdlər üçün geyim tələblərinə dair vahid yanaşma tətbiq olunacaq. Ümumi təhsil haqqında qanuna təklif edilən dəyişiklik parlamentdə 3-cü oxunuşdan keçib. Layihəyə əsasən dövlət ümumi təhsil müəssisəsində təhsil verənlər üçün geyimlə bağlı tələblər müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi orqan tərəfindən müəyyən olunacaq. Müzakirələr zamanı millət vəkili Rəşad Mahmudov dövlət xəstəxanalarının dərman və tibbi avadanlıqların satın alınmasındakı problemlərinə diqqət çəkib. Bugün dövlət tibb müəssisələri demək olar ki, hamısı eyni problemlə üzləşir. Satın alma prosesləri bəzən 3 ay müddətində planlaşdırıldığı halda 6, 8, hətta 9 aya qədər uzanır. Nəticədə xəstəxanaların gündəlik fəaliyyəti çətinləşir, tibbi xidmətlərin fasiləsizliyi risk altına düşür. Digər mühüm məsələ isə ondan ibarətdir ki, tibbi məhsullar və dərman vasitələri adi istehlak malları deyil. Onların keyfiyyəti yalnız sənədlərlə deyil, klinik nəticələrlə qiymətləndirilir. Bəzən uzun müddətli satın alma prosedurlarından sonra alınmış məhsullar praktik istifadədə gözlənilən nəticəni vermir və külli miqdarda xəstəxanalar üçün illik alınan bu mallar bəzən geri qaytarılması mümkün olmayan və alternativ bir çevik mexanizmaları olmadığına görə çətinliklər yaradır. Millət vəkili Müşfiq Məmmədli isə xəstəxanalara kiberhücumlarla bağlı məsələyə toxunub. Elektron xəstəlik tarixçəsi, laborator məlumatlar, tibbi sığorta sistemləri və telemedisina xidmətləri kiber təhlükəsizliyin yüksək səviyyədə təmin edilməsini zəruridir. Tibb müəssisələrinə yönələn kiberhücumlar yalnız məlumat itkisini deyil, bəzən insanların həyat və sağlamlığı üçün də real təhlükə yarada bilər. Bu baxımdan layihənin müddəaları səhiyyə sisteminin rəqəmsal dayanıqlığını gücləndirmək baxımından da xüsusi əhəmiyyət daşıyır. Parlamentdə crowdfunding haqqında qanun layihəsi müzakirə edilib. Layihənin məqsədi startaplar, mikro, kiçik və orta sahibkarlıq subyektləri üçün alternativ maliyyə mənbələrinə çıxışı asanlaşdırmaqdır. Qanun informasiya sistemləri və kapital bazarının imkanlarından istifadə etməklə bizneslərin daha rahat maliyyə cəlb etməsinə şərait yaratmağı, eyni zamanda bu prosesdə iştirak üçün investorların hüquqlarını qorumağı nəzərdə tutur. Şəhla Poladova, Samir Qasımov, Xəzər xəbər.